ölkəmizin digər regionlarından olan sağlamlıq imkanları məhdud şəxslərin və şəhid ailəsi üzvlərinin Muxtar Respublikada müalicəsi davam etdirilir. Diyarımızın gəzməli-görməli yerlərinə ekskursiyaya cəlb olunan qonaqlar üçün konsert proqramı da təşkil olunub. Ölkəmizin digər regionlarından olan bir qrup sağlamlıq imkanları məhdud şəxsin və şəhid ailəsi üzvlərinin bu günlərdə Muxtar Respublikaya səfəri təşkil olunub. Ötən müddət ərzində qonaqlar yaradılan şəraitdən bəhrələnib, müxtəlif rehabilitasiya müəssisələrində olub, müvafiq təbii və tibbi müalicə proseslərindən keçiblər. Bununla yanaşı qonaqların açıda vaxtlarının səmərəli təşkili diqqətdə saxlanılıb, onların Muxtar Respublikanın turizm əhəmiyyətli məkanlarına ekskursiyaları təşkil olunub. Ötən gecə isə Duzdaq Fizioterapiya Mərkəzində sağlamlıq imkanları məhdud şəxslərdən ibarət İnan Musiqi Qrupu qonaqları üçün konsert proqramı təqdim edib. Səsləndirilən rəngarəng musiqi nömrələri açıda vaxtları səmərəli təşkil olunan qonaqlara xoş əhval ruhiyyə bəxş edib. Çox gözəl qarşılandıq, çox gözəl təsirlər bağışlandı bizə, gəldik. Bu ömürlük həkk olan bir şeydir yaddaşımızda. İnşallah gələcək bir də sağlı olar, bir də qismət olarsa gələrik. Çox gözəl təsirlər buradan ayrıla bilərik. Üçüncü ildir mən buradayım. Hər gəldikdə də hər bir sağ olsunlar bizə nəsər lazımdır ki, hər yeri gəzdirirlər. Və qulluğumuzda olurlar. Qeyd edək ki, ölkəmizin digər bölgələrindən xüsusi qayğıya ehtiyacı olan şəxslərin Muxtar Respublikada müalicə və ekskursiyası növbəti aylarda da davam etdiriləcək. Şəfə Səfərova, Azər Həsənov, Xəbərlər.